Ölkədə hər cür xiyar yetişir. Bəli. Əsasən də hakimiyyətdə oturan xiyalardan danışıram. Niyə görə? Bu soxa-soxda deməli Bəylər Eyubovun qardaşı oğlu Şahin Eyubov gəlib İsveçrəyə 4 milyon yarımlıq saat alıb İsveçrədə. Və Yetim oğlu Yetim O qədər sevincə yolub ki, həmen öz vəsiqəsini İsveçrədə unudaraq çıxıb gedib. Bu gördüyünüz vəsiqə Şahin Əyubov aittir. Azərbaycan Respublikasının Vergilər Nazirliyi xidmətli vəsiqəsi. Nəçdir bu Şahin Əyubov? Gəncədə 12 saylı Vergilərin generalıdır. İstəyirəm bu saata diqqət eləyəsiniz. Qırmızı çizgidə olan ə, əsas nöqtə budur. Nə yazılıb bura? Yazılıb ki, Şahin Əyvazov, Şə Əyvazov saatin üzərinə öz adını və familiyasını yazdırıb. Bəs İlham Əliyev Deyirsən ki, ölkədə acqdıqdı, səfaletdi, büdcədə pul yoxdur. Bəs bu Şahin Eyvazov Azərbaycan da, Gəncədə vergilərdən 10 milyon yaxın, daha ki 10 milyondan bir az da artıq pul mənimsiyi, pulu büdcədən. Nəyə görə Şahin Eyvazov həbs edilmir? Subutu, dəlili Məyə görə Büləşahın Eyvazı məsuliyyətə cəlb olunmur. Bilirsiz niyə? Çünki qorxursunuz. Hansısa Rövnəqdən qorxtdunuz. Rövnəqin oğlu 2 milyonluq saat taxtı, oğurlatdı. Nə Rövnəq vəzifəsindən azad olundu, nə oğlu həbs olundu. Günlərdə bax bu şahinlər çıxıb ortaya. Qoluna 4 milyon yarımlıq saat vururlar. Bəs Azərbaycan xalqına deyirsizsiniz ki, büdcədə pul yoxdur. Ay haramzadələr. Azərbaycan xalqında pul qoydunuz, büdcəsində də pul qoyasınız? Hə? Hər bir yeri oğurluq obyektinə çevirmisiniz. Bilirsiz niye? Çünki xalqla şərait yaradır. Bu günləri bax bu marka, deməli, bunun adı bu markanıdır. Louis Monet-dir. Louis Monet şirkətinə məxsusdur bu saat. İsveçrədə istehsal olunur. Rəvnəqin oğlu isə Rəşad. Qoluna 2 milyonluq saati vuran da yenə də təkrarlayılırəm. Heç kim onu həbs edəmədi. Bu adam isə bu şahin Gəncədə 12 saylı Vergilər İdarəsinin rəisi Şahin Əyvazovdur. Bəs görəsən, Dövlət Təhlükəsizliyi Xidməti hara baxır? Hə? Hara baxırsan? Baş Prokurorluq hara baxır? Baş Prokurorluğun yanında Korrupsiya İdarəsi və Vergilər Nazirliyi nə üçün reaksiya vermirlər? Bax budur. Azərbaycan xalqını belaladırsınız. Bu xalqın başına mincür oyunlar gətirirsiniz. Sərvətimizi dağıdırsınız, bax belərinsə də bir şeylərə dağıdırsınız sərvətimizi. Amma gəl deyək ki, gedin qaziyə əməliyyat elətdirin, gedin qazının yaralarını sarıyın, ağlayacaqsınız ki, büdcəmizdə pul yoxdur. Bəs bu korrupsiya faktı deyilmi? Hansısa rəvənəqlər kali bu ölkədə atma oynatmalıdır ya onların balaları eləcə də olsun bu şahin eyvazov ay xalq ayov nə qədər səssiz çıxmayacaq nə qədər ki gözünü qırpıb baxacaqsan bax bunlar bu yezidlər bu xalqı bir o qədər də talan eləyəcəklər. Ayıq ol ki, haqqını əlindən almasınlar.